Siz bizim kəhçəsərlərimizin hamısını yandırdınız. Bizim kəhçilərin hamısını qırdınız. Bizə məxsus olan evlərin hamısını yandırmışsınız. Bugün amma gəlib burada... İndi görürsən, bir evdə yandırmamışıq, qoymamışıq. Sən görürsən, hələ də gülümsəyərək danışırsan, amma sən bil, sən bizə düşməndən əlavə ermənisən. Sən erməni olaraq bizim əslimizə, nəslimizə, kökümüzə problem yaratmışsan. Sən buradakıları görürsən, burada onlarla əskəri siz zədələmişsiniz. Onlarla bu uşaqların dostu, qardaşı şəhid olubdur. Sənin oğlun, sənin bacın oğlu, sənin qardaşın oğlu, sənin əslin, nəslin kökün eləyib. Amma sən bilirsən, heç nə demə, mənə də qardaş demə, məndən sağ qardaş olmaz. Dayı, danlama, dayı. Sən ermənisən ona görə ki. Amma sən görürsən, bunlar sənə bax, bax, bu şansı yaradır. Sən bu özüvə aid olan bu zirzibili yığışdır getməyə. Bir də axırıncı səfər olsun, get, hər bir erməniyə çatdır. Axırıncı səfər olsun. Bir də bizlə düşmənçilik eləmək istəyirsiniz. Alo. O düz deyə biz eləməmişik. Az danla dayı. Biz eləməmişik onu. Biz eləməmişik o düşmənçilik. Mən fəhlə adamam. Nə bilim, böyüklər nə yaradır. Biri oradan belə eləyir, deyir belə elə, biri də oradan deyir belə elə. Nə bilim mən? Fəhlə, fəhlə. Bura haradır? Bura adam rayonudur. Sən nə cırdırırsan onda burada? Ay, mən burada yaşamıram. Mənim evim ortadır. Ay, sən burada nə cırdırırsan? Bəs bura nəyə gəlmişsən? Hə? Yığışdırın zirzibilinizi, tez də yoxa çıxın burdan. Tez. Tez ey. Biraz cəhd tərpənin. Bu qədər ola bilməz. Bu qədər ola bilməz. Biraz tez yığın, gedin. Əsasda səmaçili idi, hürüb keçin. Ey. Onu başa sal, telefondan istifadə eləməsin. Sən bir telefonum. Ancaq da telefonum. Alacağım indi. Onu bir dəqiqə. Oxa cümbut, şu. Sın svayı jopu. Su kayığını. Karey. Hazır olursunuz burada. Her şeyi götürürsünüz. Biz de bana bakırız. Hadi ye. Gedin ola. Hadi. Ona denən bayrağı əlinə yerə qoymasın. Hə, denən bayrağı əlinə yerə qoyma. Beni tırkıt bayrağı.